Xırdalanda bu bina görsən, gördün, bax bu binada sənə bir dənə ev tapmışam ki, düz parkın qabağı, parkı da göstər. Sənə bir dənə ev tapmışam, ev ideal qiymətə, super bir qiymətə, 3 otaq, keçək mənzilə doğru, göstərək mənzili. Əziz izləyicim, xanımlar və bəylər, sizlərə Xırdalanın gözü bəbəyi, videonun önündə göstərdiyim kimi Abşeron City Xırdalan elə bir yerdir ki, yəni burada hər şey mövcuddur və bu evin özündə də hər şey mövcuddur. Evdə təmirdən sonra yaşayış olmayıb. Olmayıb qətiyyən. İçində də hər şey var. Əsas giriş hissəsindən başlayaq. Bu evə radiator zad lazım deyil. Əvvəlcədən deyim, biləsiniz. Çünki ev ümumi isti döşəmədir. Əsas giriş hissəsi buradır. Burada evin uşaq yataq otağı yerləşir. Hər iki kravatın ikisi də quraşdırılıb. Hətta paltar şkaf falan hər şey də mövcuddur. Evimiz 2 otağın 3 otağa peredelka bir mənzildir. Orta mərtəbə, orta blok. Bina da Xırdalanın ən VIP binası, Abşeron City yaşayış kompleksi. Bura evin hamam sanuzelidir. Hər şeyi hazır. Keçək. İlk öncə başladığımız yer mətbəx. Baxın, gözəl geniş mətbəx, stol stolu, aspiratoru, qazı, moykası, mətbəx mebeli, Hoffmanın paltar yuyanı, Hoffmanın soyuducusu, gəl bura. Keçirik buradan evin balkonuna. Kombisi də hazırda. Yəni də artıq bir şey lazım deyil burada. Bina, heç bir bina da kəsmir qarşısın mənzili. Gəl. Lüstrlərin salafanına kimi açılmayıb. Hamısı qaydasındadır. Dediyim kimi 3 otağa peredelka bir mənzildir. Keçirik buradan evin dəhlizdən olan qonaq otağına. Geniş qonaq otağı bunda. Pərdəsi, lüstrü, divanı, jurnalist hamısı hazırdır. Özünün müstəqil bir pəncərəsi də var, gördüyünüz kimi. Bir dənə də burada otaqdır. Yataq otağı. Bunda mebellər hamısı qaydasında. Özünün bunda müstəqil bir pəncərəsi var. Mənzilimiz 3 otağa peredelka mənzildir. Satış qiyməti 115 min manatdır. Gəlin yerində danışın, razılaşın. 115 min manata da daxil olanları da deyim mən sizə, bütün əşyalar daxildir. Sənədləşmə də ev sahibi tərəfindən qarşılanır, əlavə bir xərcin çıxmır. Sən bir dənə makler pulu versən, qurtardı getdi. Sağ olun, salamat qalın.